Bugün günorta radələrində Bakının Nizami rayonu Mehdi Abbasov və Əli Vəliyev küçələrinin kəsişməsində yol nəqliyyat hadisəsi baş verib. Lukoylu yanacaq doldurma məntəqəsinə aid 99FG393 dövlət qeydiyyat nömrəli Mercedes markalı yük avtomobili, 90MD406 dövlət qeydiyyat nömrəli Morning Garage markalı minik avtomobilini vurub. Hadisə nəticəsində xəsarət alan olmasa da, yük avtomobilinin yanacaq daşıdığını nəzərə alsaq, hadisə zamanı orada olanların və ətrafdakıların həyatına çox böyük təhlükə yaranıb. Kolun maşını qəza edib, burada maşın vurubdu, görsənmi? İnsanlar indicə nə olub, özdə hadisə? Bu, bir şey olsa eləsə, bu, elə sürürlər ki, bunlar maşını. Bir qəz, babat qəzə olsa şəhəri partlatacaqdır, böyrünə də zafırırdı. Bunu özü partlasa, bu zafırafqanda partladar. Şəhərin yarısını altın üstünə çöyrərik bu.